Gəncə paytaxtı Nizami rayonu Rüstəm Rüstəmov küçəsində avtonəqliyyat hadisəsi baş verib. Belə ki, Mercedes markalı 99R396 dövlət nömrə nişanlı avtomobilin qarşısında hərəkətdə olan Mercedes markalı 90FB223 dövlət nömrə nişanlı avtomobilə çırpılıb, nəticədə avtomobilə ciddi ziyan deyib. Sürücü Qabil Məmmədovun dediyinə görə hadisəyə səbəb qarşısına qəfildən piyadanın çıxması səbəb olub. Faktla bağlı araşdırma aparılır.